Rəşid bəy, siz bu yaxınlarda bəraət alan iddiaçılardan Rəşidə Taxundovun vəkili olmuşsunuz. Bu qərarı qənaət bəxş hesab edirsinizmi? Deməli, bütün hallarda bəraət qərarının verilməsi yəni xoşa gələn deyil. Amma bir yəni zərər çəkmiş bir tərəf kimi bu məsələdə eyni zamanda mən də onun vəkili olmuşam. Gərək bəraətin özü də gərək ədalətli olsun. Çünki sadəcə bəraət vermək elə yetərli deyil. Bəraətə hansı əsaslarla verilməsi məsələsi var. Sonra bəraət veriləndən sonra hansı dəymiş zərərin ödənilməsi məsələsi var və s. O baxımdan orada problemlər var. Və bu problemlər nədən ibarətdir? Mən qısaca deyim. Deməli, birincisi bu qərarda verilən kompensasiya İlqar Məmmədov işi ilə bağlı, oxşar eyni işlə bağlı verilmiş kompensasiyanın deməli nisbətən götürəndə, yəni xeyli də azdır. Bəraət ümumi olaraq Cinayət Prosessual Məcəlləsinin 39-cu maddəsinin 2-ci bəndinə uyğun olaraq 39.2-ci maddəsinə uyğun olaraq verilib. Normalda bu nəyə nəzərdə tutulur? Bu o deməkdir ki, yəni məhkəmənin gəldiyi plenumun, Azərbaycan Respublikası Ali Məhkəməsinin plenumu gəldiyi nəticə ondan ibarətdir ki, həmin şəxslərin deməli cinayət törətməsi sübuta yetirilməyib. Bu nə deməkdir? O deməkdir ki, cinayət hadisəsi var. Bu şəxslər orada iştirak ediblər. Amma onların deməli o cinayətdə iştirakını sadəcə olaraq istintaq orqanları və məhkəmə və s. sübut istintaq orqanları sübuta yetirməyiblər. Məhkəmələr də yanlış qərarlar veriblər. Ona görə ki, sübut olmamış deməli. İş üzrə ittiham hökmü çıxarıblar. Yəni bu yanlışdır bizim fikrimizə görə. Mənim fikrimə görə, yəni mən bilirəm ki, yəni o həmin o bəraət almış şəxslər də belə hesab edirlər. Çünki birincisi heç bir cinayət hadisəsi olmayıb. O cinayət işi qurama işdir, saxta işdir. Və biz bunu dəfələrlə deməli məhkəmədə o zaman demişik və Avropa məhkəməsində də biz bunu sübut etmişik və s. İkincisi isə yəni olmayan bir cinayət işində kiminsə iştirak etməsi güya və sonradan bunun iştirakçılığının və s. sübuta yetməməsi absurddur. Ona görə tamamilə yanlış bir qərardır. Yəni bunun səbəbini mən anlayıram. Bu səbəbi əslində özlərini deyək ki, ayaq yeri qoymaqdır. Çünki orada cinayət hadisəsi olmayıbsa əgər bu qərarına bu cür qərar versəydilər, bu 39.1-ci deməli maddəyə uyğundur. 39.1.1. Belə halda onda orada ittiham olmuş başqa şəxslər də deməli bəraət verməli idilər avtomatik olaraq. Orada da bilirsiniz kimlər var. Orada var deməli İkin Rüstəmzadə. Orada vardı Bəxtiyar Quliyev, hansı ki o şikayət verməyib ümumiyyətlə. O şikayət vermədi o vaxtları. Və iki başqa şəxs var, Şahin Novruzlu və Məhəmməd Əzizov. Düzdür, o Məhəmməd Əzizovla Şahin Novruzlu, mən hesab edirəm ki, onların işinə onlar da bəraət verəcəklər. O da ikinci maddənin pozuntusunu Avropa Məhkəməsi tanıyıb. Güman edirəm, mən yəni yəqin ki, eləyəcəklər. Amma İlkin Rüstəmzadə ilə bağlı ola bilər problem qalsın. Ona görə ki, 18-ci maddə İlkin Rüstəmzadə işində tanınmayıb. Burada bir yanlışlıq var nəsə. Halbuki, bəlkə də İlkin Rüstəmzadə daha çox qonlarmadı onunla bağlı. Mən sizə tam əminliklə deyirəm ki, İlkin Rüstəmzadəyə qarşı olan iş açıq-aşkar qondarmadı. O birilər də qondarmadı. Bu isə belə də yamağın üstündən yamaq vurmaqdır. Bilirsiniz, bax, belə bir şeydir. Və ona qarşı əgər bəraət hökmü çıxarılmasa çox ədalətsiz olar. Yəni mən güman edirəm ki, təxminən belədir. Yəni yanaşma, hesab edirəm ki, bu yanlış yanaşmadır. Onlara cinayət hadisəsi olmadığına görə bəraət verilməlidir. Amma hər halda bu cür bəraət verilibsə və s. bu da heç olmasa bir az bir kompensasiyadır, bir az bir o şəxslər, yəni cinayətlə heç bir bağlı olmayan insanlardır. Yəni belə adamların üstündə cinayət şeyi qalması, hesabatının qalması, cinayət damğasının qalması bu çox belə ədalətsiz bir şeydir. Rəşid bəy, Nazirlər Komitəsi ilə kommunikasiyalarda hökumət hələ 2019-cu ildən Ali Məhkəmədə nidaslarla yanaşı
Anar Məmmədli və İntiqam Əliyevin də işlərinə baxılacağı deyilirdi. Ancaq onlar barədə heç bir qərar verilmədi. Bəraət qərarının tezliklə 18-ci maddə qrupundan olan digər şəxslərə də şamil ediləcəyini düşünürsünüzmü? Hər halda Avropa Şurası Nazirlər Komitəsi daimi olaraq bunu diqqətdə saxlayır və israr edir bunun üzərində və hökumət də öhdəlik götürüb ki, bunu edəcək. Yəni, hökumət etməyəcəm demir və edəcəm deyir. Nəyə görə uzadır? Yəni, açığı bir qədər bu başqa mövzudur, belə deyək, başqa bir söhbətin mövzudur. Amma bəli, gecikdirmənin özü də bir ədalətsiz yanaşmadır. Hesab edirəm ki, hökumət tez bir zamanda səhvləri düzəltməlidir. Artıq Avropa Məhkəməsi hökumətin səhvlərini, yəni bizim yerli məhkəmələrin səhvlərini tanıyıbsa, bunu gecikdirməyin mənası nədir? Bu qərar əgər veriləcəksə, bunu gecikdirmək nəyə lazımdır? Siz deyən kimi 2019-dan bəri uzun müddət vaxt keçib və məhkəmə hakimləri, orada Ali Məhkəmənin plenumu bunu tezliklə baxıb qərar verə bilərdi. İndi hər halda gecikdirsə də hökumət və sözsüz ki, onlar bu işlərə baxılacaq. O cümlədən Anar Məmmədli işi var, İntiqam Əliyev işi var, Xədicə İsmailovanın işi var o qrupda, bilirsiniz. Deməli, və başqa işlər də var orada, başqa şəxslərin də işləri var. Və mən deməli, hesab edirəm ki, tezliklə bu işlərə baxılacaq. Amma tək o işlər deyil. Və Avropa Şurası Nazirlər Komitəsinin ki, icraya nəzarət edir, onun deməli, dosyesində Azərbaycanla bağlı icrasına nəzarət olunan bugün 265 iş var, məhkəmə qərarı var. Onların hamısı belə yüksək deyə profilli işlər deyil ola bilər, məsələn, deyək ki, uzun müddətdə həbslər və s. deyil. Amma hər halda bu və ya digər dərəcədə çox ağır pozuntulardır. Rəşid bəy, Nazirlər Komitəsi hökumətə fərdi tədbirlərlə yanaşı, ümumi tədbirlərin görülməsi barədə də çağırışlar edir. Məsələn, məhkəmə hüquq sisteminin müstəqilliyinin təmin edilməsi, cinayət məcəlləsindən sui-istifadənin qarşısının alınması və bu kimi islahatlar. Azərbaycan hökuməti bu cür halların bir daha təkrarlanması üçün yetərincə addımlar atırmı? Mən bir neçə misal deyim də sizə. Məsələn, Mahmudov və Ağazadə işi ilə bağlı misal deyim mən. 10-cu maddə, yəni ifadə azadlığı ilə bağlı o işlər qrupu üzrə hökumətin üzərində öhdəlik var ki, o ifadəyə görə, defamasiyaya görə, yəni ifadəyə görə insanların həbs olunmasının, yəni həbsə atan ağır cəzalar verilməsini aradan qaldıran qanunvericilik islahatları aparmalıdır. Bu deməkdir ki, məsələn, Cinayət Məcəlləsinin 147 və 148-ci maddələrini yenidən işləməlidir. Orada həbslə bağlı müddəalar müəyyən edilən hissələr çıxmalıdır, ən azı. Misal üçün də, adi bir misal. Amma hökumət uzun müddətdir, yəni bunu etmir. Və əgər bu maddə orada qalırsa, sözsüz ki, bu maddəni məhkəmələr nə vaxt tətbiq etsə, bu elə yenidən həmin o 10-cu maddənin kobud pozulması olacaq və həmin işlər gəlib qoşulacaq deyək Yaşar Azadə və Mahmudov işinə. Yəni, onu aradan qaldırmayana qədər bu baş verəcək. Və elə biz görürük ki, fakt olaraq son illərdə neçə dənə jurnalist o həmin maddələr üzrə deməli, həbs atılıblar. Və yaxud da ki, işkəncələrlə bağlı. Əgər işkəncələrin çox ciddi şəkildə faktların, əgər hadisə baş verirsə, bununla bağlı kimsə fikrini bildirirsə, işarətini verirsə, bunlar ciddi şəkildə araşdıran bir mexanizm yoxdursa, o zaman bu üçüncü maddənin pozulması daimi olaraq Avropa Məhkəməsində və eyni zamanda sonra Nazirlər Komitəsində müzakirə mövzusu olacaq. Təəssüf ki, məsələn, biz ən son işlərdə, xüsusilə siyasi xarakterli işlərdə görürük ki, bu heç də orada işinə dəyişməyib. Yəni, şikayəti sadəcə olaraq məhkəmələr baxmırlar. Ya şikayəti sadəcə olaraq prokurorluq orqanları, başqa o hüquq-mühafizə orqanları araşdırmırlar işgəncələrlə bağlı. Necə var əvvəlki illərdə, elə dəyişməyib. O baxımdan, bəli, islahatlar olmalıdır. Əgər məhkəmə sistemi müstəqilliyi tam şəkildə təmin olunmayacaqsa və onlar hələ də prokurorluqdan asılı olacaqlarsa, Ədliyyə Nazirliyindən asılı olacaqsa, Prezident Administrasiyasından asılı olacaqsa, polisdən asılı olacaqsa, bugün elədir. Bugün hakimlər polis orqanlarından asılıdırlar Azərbaycanda.
polis rəisinin iradəsindən kənara çıxan, ən azı demirəm, bəlkə də hansısa bir işdə çıxa bilərlər. Amma ümumi kütləvi işlərdə ki, adi cinayət işləridir və s. polis rəisi əgər hesab edirsə ki, o şəxs barəsində qəti imkan tədbiri seçilməlidir. Prokuror belə hesab edirsə, hakimlər onu onunla bağlı başqa cür qərar qəbul etmək gücündə deyillər. Bugünkü belədir. Əgər belə olacaqsa, onda 5-ci maddə hər zaman pozulacaq. Yəni, istənilən vaxt, çünki polisi istintaq aparan şəxs üçün, prokuror üçün, müstəntiq üçün və s. o ittiham irəli sürdükləri, ittiham etmək istədikləri şəxsin həbsdə olması daha əhəmiyyətlidir, daha rahatdır, belə deyək. Və nəticədə də onlar daimi olaraq bunu deməli pozdurlar və hökumət də çox təəssüf ki, bununla bağlı ciddi tədbir görməyərək nəticədə işlərin Avropa Məhkəməsinə gəlməsi, əlavə kompensasiyalar vermək öhdəliyi qarşısında qalmış olur. Amma heç vaxtda həmin hakim, həmin o müstəntiq, həmin polis rəisi, həmin prokuror kəndisi ki, təqdimat verir və s. onunla bağlı tədbir görmür. Bu, ümumi bir praktikaya çevrilir. Bu baxımdan bəli, problemlər çoxdur və onların aradan qaldırılması ilə bağlı ümumi xarakterli tədbirlər təəssüf ki, biz görmürük. Çox cüzi, bəlkə də hansısa bir xırda, bəzən belə kosmetik deyərdim də, belə tədbirlər görülür. Bu da daha çox Avropa Şurasına hesabat təqdim etmək üçün edilir, çox təəssüf ki. Amma bu, Avropa Şurası üçün yox, Nazirlər Komitəsi üçün yox, bizim Azərbaycan hökumətinin özü üçün lazımdır, Azərbaycan cəmiyyətinin özü üçün lazımdır. Təəssüf ki, bu hələ ki belədir.